Ağayeva Gülnareş, şehit Ağayev Cəlalın həyat yoldaşıyam. Valla elə vətən üçün elə bir yaranmışdı qəhrəmanımız. Mən Cəlal haqqında sizə çox danışa bilərəm, amma ki çox şeylər var da Cəlal haqqında. Cəlal çox belə ailəcanlı oğlan idi, çox uşaqlarına, belə ailəsinə bağlı bir biri olub. Amma Cəlalın arzusu çox idi. Ən çox da deyirdi ki, mənim arzum budur ki, torpaqlarımız azad olunsun. Mən həmişə deyirdi ki, mən Xankəndində ev tikəcəm özümə, biraz zarafatca bizlə danışırdı ki, oranın havası gözəldir. Sizi də ora aparacam, bir evdə söhbət eləyirdi də. Neçə il idi hərbidə xidmət eləyirdi? 17 il idi hərbidə xidmət eləyirdi. 8 il Goranbay rayonunda olmuşdu. 9 ilə keçmişdi də Tərtər rayonunda xidmət eləyirdi. Tank komandiri idi, gizir idi. Amma Cəlal əslində tanka oturmamalı idi. Tankda şəhid olub Cəlal. Çünki onun iki dənə iş yoldaşı az yaşlı uşaqlar olub. O onları tək qoymayıb. Deyib ki, bəs mən sizi tək qoymaram da. Onlarla bərabər oturub, amma birinci tanka oturub. 28-i qəlpə yarası alıb Cəlal sentyabrın. Amma ona baxmayaraq çox deyiblər ona ki, bəs siz getməyin də, xəstəxanaya çatdırmalıyıq sizi. Çiynindən qəlpə yarası alıb. İş yoldaşı həmən yerdə minaya düşmüşdü, elə onun da adı Cəlal idi. Mən özüm yaxşıyam, amma sən demək özü də ölkəm yaralanıb, amma mənə özü demədi. Mənə heç nə demədi, dedi mən yaxşıyam. Mənə elə bir həmən günü iki dəfə zəng vurdu. İkinci dəfə zəng vuranda, birinci dəfə zəng vuranda xeyraq danışdı, ikinci dəfə zəng vuranda elə Sadiq, oğlumuzun adı Sadiqdir. Sadiq deyirdi, mən yaxşı eşitmədim də, elə bir erimə, biz də tərtərdə qalırdıq. Səsini yaxşı eşitmədim, mən... Müharibə vaxtı siz tərtərdə edirsiniz. Bizi, o qədər bizə bağlı idi ki, deməli iş yoldaşları hamısı uşaqlar ailələrini yolladı da rayonlara, bilirdilər müharibə olacaq. Amma Cəlal gəldi evə 26-sı, amma mənə dedi ki, şunlara sabah müharibə deyiblər, mən sizə deyə bilmərəm siz buradan gediniz. Gedəsiz. Çünki mən sizi burada rayonda görəndə məni burada tək qoyub getməyin də bu mənə. Sonra mən ağladım, dedim ki, mən getməyəcəm. Həmin vaxtlar tərtərə də atırdılar. Dəhşət atır. Uşaqlar qorxurdu. Həm uşaqların qorxusu, həm həyat yoldaşınız. Çox qorxurdu uşaqlar. Mən də qorxurdum, amma ki, mən deyirdim ki, nə olsun, mənim yoldaşım qabaqdasısa, mən dözümlü olmalıyam. Çünki mən onun 26-sı getməyimi yadıma salırdım ki, evdən demək olar. Amma Cəlal idi, bir dənə iş yoldaşı var idi, Ramin idi adı. Onlar qoşalaşdılar, müharibəyə tərəf getdilər də, elə bir şey tərəfə. Nə idi? Ağdərəyə tərəf. Beşmüşüqlə gedəndə bir ağ maşın gəldi dalınca. Mən onun patinqalarını istədim, gizlədim ki, getmədim müharibəyə. Mənə dedi ki, mən ayaqqabı patinalarımı gizlətmə, gətir bir. Dedim, nə olar, getmə, bəs uşaqları kimə verib gedirsən, mən kimə verib gedirsən. Dedi, heç nə olmaz, salamat gələcəm mən. Erməni kimdir, dedim, mən ona qan verim. Mən dedim ki, yox, Cəlal, neysəsən, bu dəfə mənim gözümə belə yaxşı görünmürsən, elə bilirəm ki, neysə olacaq sənə. Dedi, yox, heç nə olmaz, uşaqlardan müğayyət ol. Amma mənə də icazə vermə, qoyum, gedim mən. Bu fikrim sizə qalmasın, ağlama dalımca. Yaxşı olar hər şey. Necə gün iştirak edədi döyüşlərdə? Üç gün. Çünki imkan vermədilər. Çox qabağa verdilər onu. Müharibə gedə-gedə əlaqə saxlayırdınız? Müharibə gedə-gedə 27-si danışdı, bir də 28-i iki dəfə. İkinci, bir dəfə danışdı, xeyləx söhbət elədi. İkinci dəfə danışanda oğlumu... Oğlanı çox tapşırdı mənə, Sadiqi. Onun arzusu idi ki, bir torpaqları azad olsun. Bir dedi, həmcə deyirdi ki, mənim bir-birinə iki dənə arzum budur ki, uşaqlarımın ünusudə girməyini görüm, bir də torpaqların almağını görüm. Amma torpaqlar alınsa da, amma Cəlal onun üstündə kəsə bilmədi, torpağın altına girdi. O heç olmasa yarıya qədər iştirak eləsəydi, görsəydi ki, hənə isə alınıb,
imkan vermedi düşman tərəf. Çox qabağa. Bizdən qabaq bilir şəhidlər bacım. Bizdən qabaq bilirlər torpaqlar aldı. 29-cu çox qabağa getmişdi. Deməli Ağdərə istiqamətinə orada 2 mərtəbəli binalar deyirlər erməni tərəfə. O qədər qabağa getmişdi. Hamısı ona demiş ki, sən qayıt dala. Demişdi ki, yox mən qıracağam onları. Çox getmişdi qabağa. Erməni tərəfdən nəsə atmışlar, tankı orada da yandırmışdı. Deməli 38 gün Cəlalın cənazəsi Ağdərədə qaldı. 38 gün bizə xəbər vermədilər. 38 gündən sonra Cəlalın şəhidi xəbərini bizə verdilər. Amma danışmırdı. Biz burada mən müdafiə nazirinin hamısını yaymışdım ki, biz düz o qədər onun yolunu gözlədik ki, o qədər şey olmuşdu ki, amma gedib deyirdim ki, heç olmasa onun cənazəsini verin ki, bu bizi gözümüzü yox, yığaq da yollardan. 38 gündən sonra verdi. Noyabrın 4-ü dəfn olundu Nerik rayonunda. Şəhid olmuşdu sentyabrın 29-u. 38 gün deməli ki, xəbərimiz gec verdilər. Amma mənim ürəyimə dalmışdı. Çünki Cəlal 29-u şəhid oldu. 29-undan zəng gəlmədi deyən. Yəni, o həmişə evə tez-tez zəng eləyən. 30-u gecə yoxuda mən gördüm ki, Cəlaldı. İki dənə də ayrı iş yoldaşı yoxuda gördüm. Belə başına belə peyğəmbərlər belə nəsə yaylıq kimi bağlayır. Gördüm ki, 3 nəfər gəlirlər, mən də bunu gözləyirəm yolun qırağında. Mən buna işarə elədim ki, evə gəldə, hara gedirsən? Mənə dedi ki, sən get evə, mən bunlarla gedirəm. Dediyi buydu ki, mən peyğəmbərlərə qoşuluram da, şəhid olmuşam. Amma o mənə həmən gedir, mən yoxu da görmüşdüm. 2 oğlanlar var mı? Bəli, bir qız, bir oğlan. Neçə yaşlar var oğlanlarınızın? Qızın 15 yaşı var, oğlandır 14. Oxuyurlar mı? Hə, qız, amma ikisi də yaxşıdır, amma qız lap yaxşıdır. Onlar, qızın, elə bir qız tərtərdə qalırdıq da, biz rayondan getmirdi yerə də. Qız yaxşı oxuyurdu deyən fəxri fərmanlar alırdı məktəbdən. Elə sevinərdi ki, işi çətin idi, tankda idi. Bir də görürdüm ki, belə 10 dəqiqənin içində gəldi, çıxdı ki, qızın imtihanından cavab gəlib ki, yaxşı bal yığıb. Elə sevinirdi ki, neysə alıb qıza, o çətin işdə də olsa ki, bir də görürüm, neysə hədiyə alıb gəlib özünü qıza çatdırır ki, uşağı sevindirirdi. Amma bir dəfə onun işini başqa bir yerə vermək istəyirdilər. İşini o da saxladı ki, bəs mənim uşaqlarım bu məktəbdə oxuyub, bura örgəşib. Qoy burada da 11-ci sinifi qutarsınlar. Amma bilmədi ki, mənim uşaqlarım hamısı yarımçıq. Tər-tərdə qaldıq, bizə heç xəbər vermədi ki, yarasa gedin. Getməyin. Biz orada qaldıq. 5 gündən sonra mən oradan çıxmışam ki, uşaq. Məni aldadıb çıxardılar oradan. Amma çıxmaq istəmirdik hələ ki. Allah səbrinizi versin. Çox sağ olun. Allah razı olsun. Mən Şəhid Cəlal Ağayevin qızı Nazirə Ağayeva. Mən atamla həmişə fəxr eləmişəm. Bundan sonra da fəxr edəcəyəm. Onun ən böyük arzularından biri mənim oxumağım, təhsil olmağım, gözəl bir peşəyə yiyələnməyim idi. Mən də oxuyacam, onun arzusunu yerinə yetirəcəm. Tərtərdəki evimizdə idi, yəni orada kirədə qaldığımız evimizdə. Gəlmişdi, oturmuşdu divanda, normal telefona baxdı. Sonra gedirəm, deyirəm, ata sən gəldin, qayıtdın, şəhid olmamısan. Gülümsənir, deyir ki, gəldim, amma yenə qayıdacam, yenə işim var, gedəcəm. Sonra onunla danışırıq, güllük, zarafat edir mənlə, qucaqlayıram onu, sonra görürəm ki, yoxdur. Yoxdur, hə? Yoxdur. Atam mənim üçün mahnıya qulaq atmağı, mahnı oxumağı, yəni mahnıyla rəqs etməzada çox sevirdi. Hərdən bir mahnı məsələn evdə qoyurdu, sonra deyirdi, sən də gəl mənlə oynayacaq, evdə güldürürdü, mənlə oynadırdı, qucaqlayırdı, yəni zarafat edirdi, həmişə mənlə, düzdür, qardaşımdan da arası yaşıdı, amma mən çox mənlə zarafatlaşırdı deyib görürdü. Ondan məsələn çox darıxmışam o günlərə. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə özünə mürcəl sağlığı versin. Səngərdə olan əsgərlərimizə Allah da olsun.